Selam. Çiçek tozları var. Ne bileyim valla. Her şeyden ne lazımdı burada var. Bin bir derdin dermanı. Bəli. Bu indi arının qış azuqəsi də? Bəli, qış azuqəsini saxlayıram. Bəs eləyəcək mi, yoxsa əlavə nəsə vermək lazım? Yox, mən heç bir şey verə bilmərəm. Ona görə ki, şəxsən mən bunu arını ehtiyacım üçün saxlamıram, təmiz söz. Mən iki dəfə əməliyyat olmuşam. Elə artarsa sataram, artmasa özüm yeməyimlə ötərim, malicəmlə ötərim. Kəlbəzər çiçəyi də ki, arı üçün tamamilə dərmandır. Və deyirsiniz ki, bu il aranla dağ qədər dediniz ki, fərq oldu, balda. Sən keçən il 40 ailədən neçə kilo bal götürmüşdünüz, bu il neçə kilo oldu? Keçən il 40 ailədən haradasa 120-130 kilo bal götürmüşdünüz. Bu il isə? Bu il artıq götürmüşəm, haradasa 600-700 yaxın bal götürmüşəm. Maşallah. Qaybaqlı zat. Bu yaylağın da adı necə gedir? Bu yaylaq Çivili bulağı. Çivili bulağı? Çivili bulağı. Bax, o bulaq da orada. Orada bulaq. Bu çay da həmin oradan gəlir. Yox, çay Keyti dağından gəlir. Keyti dağı, Ağduzlar. O tərəf dediniz ki, sizin dədə-baba torpaqlarınız. Dədə-baba torpaqlarınız. Biz Zəngəzur mahalından gələndə bura düşmüşük. Bizim əslimiz Zəngəzur Dərələz mahalının Her-her kəndindən ata-babamız. Bundan sonra atam da buradan bu analar olur. Özüm də olmuşam, qardaşlarım da olur, hamımız. İnşallah qayıdış günüzdə arzu edirik. Çox sağ olun, minnətdaram şəxsən. Şəhidlərə Allah rəhmət eləsin. Qazilərə Allah can sağlığı versin. İlhama da uzun ömür can sağlığı. Ona görə uzun ömür can sağlığı arzu edirəm ki, mən özüm gözümlə gördüm Amerikadan gələn jurnalisti hansı vəziyyətə saldığını gördüm. Ona görə onu ötürəm. Qəbul eləsə də ötürəm eləməsə. Vallahi. Sağ olun. Bərəkəti bol olsun. Sağ olun.